Salam əs-tələbələr. Mən Eldar müəllim. Master nömrə 1 tədris mərkəzində keçirilmiş sonuncu ümumi sınaq imtahanının ingilis dilindən imtahan sualının izahı ilə sizləri tanış edəcəm. Gəlin vaxt itirmədən başlayaq sualların izahına. İlk 5 sual dinləmə mətni ilə bağlıdır. Ona görə gəlin dinləməyə yenidən qulaq asaq və suallara birlikdə cavab verək. So, Shefani, you were saying that you actually worked in radio from an early age. Can you talk a little bit about that? That's right. Well, I worked on the radio at the age of 12. What basically happened was that I used to call up the radio station quite a lot, answer questions and quizzes and all that sort of stuff. And one of the announcers thought my voice was nice and so wanted me to come and work for him. Without realizing that I was 12 years old, he called me in and had me on. So, were you a little scared? I mean, you're only 12. It was very daunting at first. So the first couple of days, I had no idea what was going on. There was a massive microphone in front of my face, and I was told to make this show fun and interesting. So yes, it was very daunting. Did you have any prep, or did they just stick you in front of the mic and have you react? No, actually, there was no prompt. There were no prompts. It was all up to me. I had to come up with stuff on the spot, which was quite easy, really, because the topics were simple. It was mainly about music. Oh, like teen stuff. Yeah, exactly. Or anything that people called up and talked about. It's a very, very childish stuff, but mainly geared at teenagers. How did your parents feel about it? Very proud of me, obviously. At the age of 12, their daughter was a DJ. What could be better than that? So they really enjoyed it. I remember they would listen to it every single time, record it, and then listen to it over and over again when they could. Oh, that's fantastic. So, were you like a little celebrity at your school? I ended up becoming one. A lot of my friends also did the same recording of my voice on the radio. It was a big thing to be a radio person and being only 12. So my friends thought it was absolutely fantastic and they would take it to school and quite often play it around. So yeah, I ended up getting a celebrity status. So when you were young and you were this DJ, did you envision yourself of being a DJ for a long time? Actually, no, I hadn't. I really enjoyed it, had a lot of fun, but it was a hobby. It was never something I wanted to do as a profession. Dinləmə mətninə yenidən qulaq asdıq, uşaqlar gələn suallara cavab verək. Ümumiyyətlə, mətn nə haqqındadır? Mətndə Şifani adlı bir qızdır. Elə bil, erkən yaşda radioda verilişə işə başlayıbdı. Bir radio verilişinə qoşulurdu və həmin radio verilişində suallara və quizlərə hamısı cavab verirdi. Və onun səsinin gözü olduğunu fikirləşən radio əməkdaşı onu işə çağırır və orada bilmir ki, bunun 12 yaşı var. Yəni, 12 yaşında olduğunu bilmir, lakin bunu işə çağırır. Və işə çağıranda, belə deyək də, deyir ki, bir balca qorxdumu, oğlan kod bundan soruşur. Bu da deyir ki, hə, deyir, tək ki, 12, biraz deyir, yəni 12 yaşım olduğu üçün deyir, bir balca özümü deyir, narahat hissedirdim. Və deyir ki, it was very daunting at first. İlk başta bu qorxulu deyir. Daunting, yəni qorxulu deməkdir. Və mənfi mənalı bir sözdür, narahat edicidir. Adama deyir, gərginlik verirdi. Və mənim ilk iş günümdə deyir, nə edəcəyimdən bağlı heç bir deyir. Fikrim yox idi, böyük bir mikrofonum, deyir ki, mənim deyir, üzümdə, mənim qarşımda deyir, çox böyük bir mikrofon var idi və mənə deyirdi ki, insanları əyləndirmək deyildi və maraqlı nəsə etmək deyildi. Həqiqətən bu çox narahat edici bir şeydi. Oğlan da bundan soruşur ki, heç sən əvvəlcədən hazırlaşmırsan mı və yaxud da mikrofon qabını əyləşmirsən mi və necə reaksiya verir? Yox, deyil. Əksinə deyil, heç bir deyil, əvvəlcədən hazırlıq yox idi. Tamamilə deyil, bu mənim hamısı öz əlimdə idi. Mən deyil, bir deyil, oturdum deyil, mikrofonun qabağına və deyil, bəxtimdən ilk mövzuda çox asan idi, deyil. Musiqi ilə bağlı idi. Musiqi ilə bağlı idi. Və deyir ki, sonra deyir ki, valideynlərin bəs necə, yəni valideynlərinlə bağlı onlar nə fikirləşdi? Deyir ki, onlar deyir, çox fəxr edirlər ki, 12 yaşında bir qızın deyir, onların qızı 12 yaşında artıq DJ idi və deyir, bundan yaxşı nə ola bilər ki, həqiqətən zövq aldılar və mən xatırlayıram ki, onlar deyir, mənim hər bir səsimi yazardılar, onlara yenidən qulaq asardılar və məndən fəxr edirdilər. Deyir, bu oğlan da bundan soruşur ki, necə fantastik, yəni sən deyir, əsl məktəbdə necə? Məktəbdə bəs səni tanıyırdılar. Deyir ki, hə, deyir, qrup ulaşsam, deyir, mənim səsim yazırdı və yazandan sonra, deyir, belə deyək də, məktəbdə, deyir, gəzirdilər və həmin məktəbdə səsi, deyir, neyini açırdılar, deyir, yəni səsi oynadırdılar
nümayiş elətdirdilər. Və deyir bu təbii ki, deyir, mənim məşğulluq qazanmamda əsaslı oynadı və ümumiyyətlə deyir, 12 yaşında radioda işləyən biri üçün deyir, bundan böyük bir şey ola bilməzdi. Deyir ki, bəs sən deyir, cavan idin və adı deyir, bu DJ-lik idi. Bəs uzun bir müddətdir bunu deyir, iş kimi qəbul elədinmi? Yox deyir, bu sadəcə deyir, mənim üçün bir hobi idi. Deyir. Mən bunu heç vaxt deyir, fikirləşməzdim ki, mən bunu heç vaxt deyir, rəsmi bir ixtisas kimi, yəni rəsmi bir peşə kimi fikirləşməzdim. Bunu demək istəyir. Məktəbdə onun başına nə gəldi? Şuna məktəbdə tək qrup yoldaşları bunun səsini yazırdılar və bunun rekordlarını, yəni səsinin rekordlarını məktəb ətrafı ərazidə neyindirdilər, nümayiş etdirdilər, göstərirdilər. Biri olur C variantı. İki də, mən də səhv fikri seçdiyir. She started working in the radio at the age of 12. 12 yaşında radioda işləməyə başladı, düzdür. Although she was on the first day, she wasn't ever. İlk gün olmasa baxmayaraq, o qorxmurdu, qorxurdu uşaqlar. Orada deyir ki, it was very daunting. Bu çox qorxuducu idi, yəni narahat edici idi. Bu səhvdir. She answered question and quiz. O deyir, sualları və quizlər düzgün cavab verdi. Bu da düzdür. Cavab oldu 1-3. 4-də də, yəni anonsçu, yəni onu çağıranlardan fikirləşir, onun yaşına xəbərdar idi. Xəbərdar deyildi. O deyir ki, bilmirdi ki, mənim 12 yaşım var. Sadəcə suallara və quizlər düzgün cavab verdiyim üçün mən deyir, səsimdən etkilənib dəvət elədi. 4-də ona görə səhvdir. 1-3. Sonra 3-cü sualda hansının cavabı yoxdur? Burada məsələn, valideynlər onunla bağlı necə hiss edirdi, fəxr edirdi, bunun cavabı var. O ilk dəfə başlayan necə hiss edirdi, daunting, yəni narahat hiss edirdi, buna cavabı var. What was her hobby? Onun hobi nədir? Bu, radioda işləmək o bir hobi kimi qəbul edibdi və bu hobisinin nə olduğunu bilinir. Buna cavabı var. Necə o iş əldə elədi, deyir, nədə, radioda necə iş əldə elədi? O, belə iş əldə elədi ki, orada verilən suala düzgün cavab verdi, quizlər düzgün cavab verdi və bundan təsirlənən, onu da verilişə aparan şəxsimi deyək, onu dəvət elədi, səsindən təsirlənib, eyni deyək, geri dəvət çağırdı. Amma onun etmək istədiyi ixtisasının nə olduğu bilinmirdi, hansının cavabı yoxdur, deyir. O was the profession she wanted to do. Onun etmək istədiyi ixtisas nədir, yəni hansı olduğu bilinmirdi. İxtisasının olduğu bilinmirdi. O sadəcə radioda işləmək bir hobi kimi qəbul edilmişdi, amma özünün istədiyi ixtisasla bağlı orada məlumat verilmir. Üçün ol cavabı Y variantı. 4-də səhv fikri istəyir deyil. Səhv fikri istəyir. Səhv fikri nədir? Belə deyək də, Şifani deyir, DJ olmaq istədi. Belə bir şey deyək də, DJ olmaq istəyirdi, bəli. Orada yəni DJ olmaqla bağlı belə bir şey deyim ki, bir fikir var idi, lakin baxaq, burada məsələn DJ, üzr istəyirəm, DJ olmaqla bağlı bir şey yox idi uşaqlar orada. Yəni, DJ olmaq istəmirdi. Sadəcə o buna bir hobi kimi baxırdı. Yəni sırf demirdi ki, mən DJ olacaq. Yəni bu fikir səhvdir. Sonra onun valideynləri onun hər bir səsini yazırdı. Hər bir səsini yazan kimdir? Onun qrup yoldaşları yazırdılar və səsini inirdilər. Onu belə deyək ki, universitet ətrafında və yaxud da məktəb ətrafında gəzdirdilər səsi. Yəni nümayiş etdirdilər. Bu da səhvdir. Məndən səhvləri istəyir. 1-2, 3-də ondan deyir, əylənmək və maraqlı göstəriş etmək tələb edildi, düzdür. Çünki orada deyir ki, əsas məşğuliyyət nə idi? Burada fikir verirsiniz mətnində. Ha, baxmış ola, bu hissədə deyir ki, məsələn, orada I was taught to make this show fun and interesting. Mənə deyildi ki, əli daha maraqlı şeylər etmək və deyir, göstərişlər etmək, əyləncəli maraqlı göstərişlər etmək, əyləncəli bir şeylər etmək deyil, mənə deyildi. Yəni, onu orada eləmək, yəni bu şey orada eləməli idi o. Üçüncü abı var, üçü də olduğu kimi. Dörddə də o qabaqçadan deyir, hazırlaşmamışdı. Orada məsələn, oğlan bundan soruşur ki, sən deyir, mikrofona çıxmamışdan əvvəl hazırlaşmışdın mı? Yox deyir, mən deyir, qabaqçadan heç bir deyir, tədbir görməmişdim. Bu düzdür. 3-4 düzdür, məndən səhvləri isə 1-2. Həm də uşaqlar ikinci sual səhv olma səbəbi nədir? Əsas, orada deyir ki, valideynlər onun bir neçə göstərişini neynirdi? Rekord edirdi, amma göstərişdi yox, hər bir göstərişini rekord edirdi, hər bir. Orada deyir ki, every single time, yəni hər bir saniyəsi saniyəsində bütün göstərişini rekord edirdi və ona yenidən qulaq asırdı. 1-2. 5-də, it was her first show, bu onun ilk çıxışıdır və o necə hiss edirdi, biraz tədirgin. Orada fikir versə, daunting sözü vardır, şuan, daunting.
Ve bunun da sinonimi kimi an izni götürmüyorlar. Tedirgin, narahat. Bunu götürecek. O da bana verir C variantı. Bewildered şaşmıştı. Yani şaşkın. Comfortable rahat. Fortunate. Belə de tarihli. Bewildered de bad been. Yazık mənası. Ama biraz narahat mənasını veren an izidir. Bunlar hamısı dinləməklə bağlı sualları idi. Keçirik uşaqlar qapalı tipli test tapşırıqlarına. 6-cı sual zamanlar mövzusundan bağlı olan bir sualdır. Və bu mövzuda bir sual hər il qəbul imtahanı demək olar ki, düşür. Əsas nəyə fikir vermək lazımdır? İlk öncə zaman uzlaşmasıdır. Mənə baxıram ki, mənə şərtdə verilən cümlədə I looked at a stranger. Mən gəlib ya da baxdım. Nə vaxt baxdım? Keçmişdə. Deməli, söhbət uşaqlar ümumiyyətlə keçmiş zamanına gedir. Mənim tapacağım cümlə də keçmişdə olmalıdır. Əgər keçmişdə olmalıdırsa, A'da since indiki zamandır, C'de is since indiki zamandır, D'de have we met indiki bitmiş zamandır. Yəni keçmişlə indikini uzlaşdıra bilmərəm. Əgər söhbət keçmişdən gedirsə, özünün ardınca gələn cümlə keçmişə uyğun olmalıdır. Qalıram B ilə Y arasında. B'de uşaqlar məna cəhdən uyğun gəlmir. Was met qarşılanmaq deməkdir. Mən was met'i gətirib bura yazsam, cümlə belə olur ki, it seemed to me that mənə elə gəldi ki, mən onunla hardasa qarşılanmışam. Mən onunla hardasa qarşılanmışam, yox, mən onunla hardasa qarşılaşmışam olmalı. Yəni məlum növ olmalıdır. Was met də məchul növdür. Bax, siz gətirib əgər bura was met'i yazsanız, yəni məchul növü yazsanız, biz məchul növdə tamamlığı nə edirdik? Məchul növdə cümlənin tamamlığı keçidir cümlənin əvvəlinə. Amma burada him cümlənin tamamlığıdır. Him cümlənin tamamlığıdırsa, deməli mən bura məchul növ yaza bilmərəm axı. Düzdür? Yəni ora was met yaza bilmərəm və yaxud da has been met, have been met bunları yaza bilmərəm. Məlum növ olmalıdır. Cavab oldu Y variantı. It seemed to me that. Mənə elə gəldi ki, I had met him somewhere. Mən onu hardasa görmüşəm və yaxud mən ondan hardasa qarşılaşmışam. Düzgün cavab Y variantıdır. Həm də uşaqlar yadda saxlayın ki, keçmişdə baş verən iki dənə hərəkətdir. Keçmişdə baş verən iki dənə hərəkətdən hansı daha tez olursa, o olur keçmiş bitmiş, daha sonra olan keçmiş sadə. Baxın, buradan belə bir xətt çəkirəm. Keçmişdə baş verən iki dənə hərəkətdir. Cümlədə deyir ki, it seemed to me that. Mənə elə gəldi ki, I had met him somewhere. Mən ondan hardasa qarşılaşmışam. Bunlar hardasa qarşılaşırlar nə vaxtsa. Və sonra bu adamın, üzr istəyirəm, sonra bu adamın yadına düşür ki, hardasa qarşılaşıblar. Yəni birinci qarşılaşırlar keçmiş bitmiş, hədüstə gəl vörbüç. Yadına düşməyə də keçmiş sadə. Keçmişdə baş verən iki dənə hərəkətdən hansı birinci olursa o olur keçmiş bitmiş, ikinci olur keçmiş sadə. Qarşılaşmışam. Had met. Nə vaxt qarşılaşmışam? Keçmişdə. Nə vaxt yadıma düşdü? Daha sonra. Y variantı. Sonra 7-ci sual short answer tough question bölməsinə aid olan bir sualdır. Biz bilirik ki, short answer bölməsində alt-alta gələndə, yəni dialoq formasında olanda, yuxarıdakı cümlə təsdiqdirsə, aşağıda təsdiq olur. Yuxarıdakı cümlə inkardırsa, aşağıda inkar olmalıdır. Mən baxıram şərtə. Şərtdəki cümlə inkardadır, uşaqlar. No more inkardadır. Əgər bizə verilən cümlə inkardadırsa, mən inkarda seçməliyəm. Neyizə? Mən inkarda seçə bilərəm. Eyizə? Mən inkarda seçə bilərəm. More. İnkarda bunları seçirəm. Təsdiqdə seçirəm. So, to, also, as well. Təsdiqdə də bunlar istifadə olunur. Bu dördü. İndi uşaqlar, mənə verilən cümlə inkardırsa, deməli mən təsdiqləri yaza bilmərəm, düzdürmü? Çünki alt-alta olanda qayda belədir ki, təsdiqə təsdiq, inkara inkardır. Təsdiq yaza bilmərəmsə, S-də so təsdiqdədir, Y-də so təsdiqdədir. İkinci faktör cümlənin zamanıdır. Şərtdəki cümlənin zamanıdır. Let fe'li uşaqlar burada keçmiş zamandadır. Çünki let fe'linin 3 forması da yenidir. Let. Əgər bu fe'il indiki zaman olsa, she 3-cü şəxsin təki olduğu üçün let olardı. 3 forması eyni olan fe'illərdə. Bu let'a aiddir, cost'a aiddir, read'a aiddir və s. 3 forması eyni olan fe'illərdə. Əgər 3-cü şəxsin təkində s varsa indiki zamandır, s yoxsa keçmiş zamandır. İndi burada S yoxdur. Deməli, söhbət keçmiş zamandan gedir. Tapacağım cümlə də deməli keçmişdə olmalıdır. A'da does indiki zamandır. D'de do indiki zamandır. Qaldı bir dənə B variantı. Neither did his parents. O deyir ki, o
Artıq pərvizə siqaret çəkməyə icazə vermir. Valideynlər də həmçinin icazə vermir. İnkardır. İnkar cümlədə neyizə gəlir cümlənin əvvəlində? Sonra gəlir köməkçi feil. Sonra gəlir mübtəda. Valideynləri də həmçinin. Alt-alta onunla qayda necə oldu? Təsdiqə təsdiq, inkara inkar. Yadda saxlayın. Bir də uşaqlar bunu başqa necə yadda saxlamaq olar? Belə deyək də, əgər variantlarda neyizə, eyizə, sonu, tunu gördünüzsə, həmişə yadda saxlayın ki, şərtdəki cümlə təsdiqdirsə, variantdakı da təsdiq olub, tapacağım cümlə təsdiq olmalıdır. Şərtdəki cümlə inkardadırsa, tapacağım cümlə də inkarda olmalıdır. İnkardırsa neyizə, eyizə, nor istifadə olunur. Təsdiqdirsə, so, to, also, as well istifadə olunur. Bir dənə sadəcə, əsas zamanı bir dənə diqqət edin, hansı zamandadır. Və bir də təsdiqə təsdiq, inkara inkar söhbətinə fikir vermək lazımdır. 8-ci sual negatif sentez bölməsindəndir və bir sual 100% bu mövzu ilə bağlı var. Qabağına yazıram 100%. Negatif sentez mövzusu, yəni yeganə mövzulardandır ki, tərcümə tələb eləmir. Yəni qayda ilə tapılacaq bir mövzudur. İlk öncə nəyə fikir vermək lazımdır uşaqlar? Bax, məsələn, A variantına fikir versəm, never bir dənə inkar var. Bir sadə cümlənin ancaq bir dənə inkar ola bilər uşaqlar. Never cümlədə inkardır. İnkardan sonra da any istifadə olunur. İnkardan sonra any istifadə olunur. Never cümləni inkara çevirir. İnkardan sonra any olur. A-da başqa qrammatik cəhətdən heç bir səhv yoxdur. İki dənə inkar yoxdur və yaxud da no any birləşməsi yoxdur. Hansısa bir qrammatik səhv yoxdur. Never cümləni inkara çevirdi və özdən sonra any gəldi. A-da problem yoxdur. B-də səhv nədir? Bax, burada bir and var. Yadda salın ki, uşaqlar, inkar cümlədə and, inkar cümlədə and. Yəni, əgər bir cümlənin daxilində and varsa, o inkarda ya ora çevrilir, ya da ki, nora çevrilir. And-i inkarda saxlaya bilməzsiniz cümlənin tərkibindəki and-i. Ya ora çevirirsiniz, ya da nora. Nor olması üçün mütləq neyiz olmalıdır. Baxıram, cümlədə neyiz yoxdur. Əgər cümlədə not varsa, not varsa, not and yox, not or olmalıdır. Not and deyə bir şey yoxdur. Not or və yaxud da never or və yaxud da no or, hardly or. Qısacası, and nəyə çevrilməlidir? And çevrilib olmalıdır or. Burada and-in olması səhvdir. B-də getdi. C-də ikinci qaydamız nədir? Needn't-dan sonra, needn't-dan sonra to gəlməz uşaqlar. Needn't-dan sonra to işlənmir. Needn't-dan sonra to gəlmir qəti şəkildə. Needn't-dan sonra ing gəlmir. İsim gəlmir, əvəzlik gəlmir. Needn't-dan sonra sadə feil gəlməlidir. Heç nəsiz adi feil. Məsələn, bunu buradan yazıram. Yazıram ki, needn't go və yaxud da needn't come, needn't do və s. Needn't-dan sonra adi, heç nəsiz sadə feil işlənməlidir. To gəlməz. Sey ona görə səhvdir. D-də, yadda saxlayın ki, to-dur, also-dur, bozdur. Boz and bunlar inkar cümlədə olmur. To, also, boz, boz and. Bir də inkardan sonra some bunlar inkar cümlədə istifadə olunmaz. D-də gedər. Y variantında uşaqlar no any deyə bir şey yoxdur. Bax, buradan yazıram. No any. No of. Və yaxud no-dan sonra article. No e, no z. Belə bir şey yoxdur. Belə birləşmə yoxdur. No ilə any bir cümlənin ayrı-ayrı yerlərinə gələ bilər. Məsələn, bir cümlənin əvvəlində, bir cümlənin sonunda gələ bilər. Amma ayrılarda gəlirsə, no any, no of belə bir birləşmə də səhvdir. Y variantı da gedər. Qaldı bir dənə A variantı. Negativ sentez mövzusu 100% bizi qəbulda qarşılayacaq sual tiplərindən biridir. 9-cu sual complete sentence. Complete sentence ilə bağlı sonuncu dəfə sual 2021-in ikinci imtahanda düşmüşdü. Və bu imtahanda düşmə ehtimalı çox yüksəkdir və mənim zənnimdə düşəcəkdir. Çünki birinci imtahanda istifadə eləməmişdilər, amma bu şərtlə bizə sual çox güman ki, ikinci imtahanda düşəcək. Nədir bəs bunun əsas qaydaları uşaqlar? Complete sentences başlığı ilə bizə ən çox sorulacaq sual tipi tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsi. Tamamlıq budaq cümləsi nədir? Tamamlıq budaq cümləsində həmişə birinci baş cümlə gəlir. Baş cümlə. Və həmin baş cümlə nəyi sualına cavab verir? O bilmək istədi. He wanted to know. O bilmək istədi nəyi? Əgər baş cümlə nəyi sualına cavab verirsə, deməli söhbət tamamlıq budaq cümləsinin qaydalarından gəlir. Nədir bəs bunun qaydaları uşaqlar? Birinci əsas qayda odur ki, bəzi feillər var ki, onlardan sonra zət gəlmir. Hansı feillərdir bunlar? Ask, tell,
Wanda. Want to know. Be interested in. Bu fiillerden sonra z bağlayıcısı istifade olunmur. Z bağlayıcısı istifade olunmur. In the wanted to know'dan sonra z gelmirse onda ben de a variantını silerim. Düzdü. İkinci əsas qaydadır. İkinci qayda şu olar. When'dən what time'dan sonra indiki bitmiş zaman gelmez. When'dən. Bir de ki what time'dan sonra. When'dən what time'dan sonra. İndiki bitmiş zaman. Yani have has. Hətta görə özür istəyirəm. Planşet daxilində olduğu üçün biraz sərgəsi ola bilər. When'dən what'dan sonra indiki bitmiş zaman gəlmir. Ona görə C variantı da gedər. Have gone indiki bitmiş zamandır. Üçüncü əsas qayda uşaqlar. Bax, yadda saxlayın ki, bizə bir dənə cümlə verir və verilən cümlənin ardını tamamlamamızı istəyir. Həmin o tapacağım cümlədə, yəni variantdakı cümlədə, sualdakı kimi köməkçi feil qabağa keçə bilməz. Əgər iki dənə cümlə ard-arda gəlirsə, heç vaxt ikinci cümlədə köməkçi feil qabağa keçmir. Məsələn, deyədə bax, if bağlayıcıdır, does köməkçi feili qabağa keçibdi. D variantı səhvdir. Bağlayıcıdan dərhal sonra mübtəda xəbər gəlməlidir. Mübtəda xəbər. Qalıram B ilə Y arasında. B-də də həm demək olar ki, was qabağa keçibdi. Həm də belə bir şey deyim. Əgər yadda saxlayın, cümlənin sonunda sözünü varsa, by-dı, to-dı, about-dı, with-dı, fərqi yoxdur hansı sözünü. Cümlənin sonunda sözünü varsa, who-dan sonra mübtəda xəbər gəlməlidir. Bax, normalda, məsələn, Y variantında who özü cümlənin mübtədasıdır. Who tək işlənirsə cümlənin mübtədasıdır və mübtədadan dərhal sonra xəbər gəlir. Mesajı göndərdi. Kim göndərdi? Who has sent the message? Normalda biz dedik ki, bağlayıcıdan dərhal sonra nə gəlməlidir? Mübtəda xəbəri gəlməlidir. Amma who özü onsuz da mübtədanı əvəz elədiyi üçün, mübtədan funksiyasını yerinə yetirdiyi üçün, özündən sonra bir də mübtəda yazmama ehtiyac yoxdur. Birbaşa gətirib xəbər yazmalıyam. Who cümlə mübtədasıdır, had sent cümlənin xəbəridir. Kim mesajı göndərdi? Y-də problem yoxdur. Bəs B-də səhv nədir? B-də uşaqlar who mübtəda deyil. Harda bilirəm mübtəda deyil? Çünki cümlənin sonunda söz önü var. Cümlənin sonunda söz önü varsa, yadda saxlayın, who-dan sonra nə gəlməlidir? Mübtəda xəbər gəlməlidir. Mübtəda xəbər. Amma burada was qabağa keçir, baxır. Who the letter was written by olmalıdır. B-də ona görə səhvdir, qaldı bir dənə Y variantı. Yenə deyirəm, bu mövzuyla bağlı suallarda birinci baxmalıdır ki, hansı feildən sonra zət gəlmir. İkinci, when-dən what time-dan sonra indiki bitmiş zaman gəlməz. Üçüncü, köməkçi feil qabağa keçməz. Mübtəda da bağlayıcıdan dərhal sonra mübtəda xəbər gəlməlidir. Bir də who ilə what öz istisnadır ki, mübtədanı əvəz eləyəndə, məsələn, what happened, nə baş verdi. Orada what özü cümlənin mübtədası olduğu üçün birbaşa xəbər gəlibdir, happened. Və yaxud da kim gəldi, who came. Orada who özü mübtədası olduğu üçün birbaşa xəbər gəlməlidir. Yəni, who what özü mübtədanı əvəz elədiyi üçün birbaşa xəbər gələ bilər. Amma yerdə qalan hallarda istənilən bir bağlayıcıdan dərhal sonra mübtəda xəbər gəlməlidir. Sualdakı kimi köməkçi feil qabağa keçə bilməz. Bir də çox vaxt bu ilə də çalışdı uşaqlar. Bax, why for? Yadda saxlayın ki, why for deyə bir şey yoxdur. Siz cümlənin sonunda for söz önünü gördünüzsə, oraya qəti şəkildə why yaza bilməzsiniz. Qəti şəkildə. 9-cu sualda şərtdə baxın, complete sentence istəyir. Əgər bu strukturda bir test gördünüzsə, ilk növbədə tamamlıq budaq cümləsinin qaydaları, yəni indi dediyim qaydalar yada düşməlidir və bu qaydalarla testləri tapacağınızdan yəni şübhəniz olmasın, rahat şəkildə tapa biləcəksiniz. 9-cu sualla bağlı bu qədər. Əgər nəsə aydınlanma bir şey olsa, zəhmət olmasa chat bölməsinə qeyd edərsiniz. 10-cu sual uşaqlar, logical bölməsinə, yəni məntiqi tamamlama bölməsinə aid olan bir sualdır və demək olar ki, hələt qəbul imtihanına düşür tərcümə ilə bağlı suallar və burada xüsusi bir qrammatik qayda axtarmağa ehtiyac yoxdur. Biraz tərcümə bacarığımızın sayəsində bu sualların öhdəsinə gələ bilərik. Nə deyir şərtdə? Şərtdə deyir ki, the interest to the education, təhsilə olan maraq will increase, artacaq. Əgər təhsilə olan maraq artacaq deyirsə, bu müsbət bir şey olduğu üçün mən tapacağım cümlə də müsbət bir şey olmalıdır. Məsələn, adə deyir ki, the students are often absent. Tələbələr tez-tez dərsdən qalsalar, təhsil olan maraq artacaq. Bağış olar, to be absent iştirak etməməkdir. Yəni, dərsdən qalmaq və yaxud da hansısa bir yerdən qalmaq mənasında. To be present iştirak etməkdir. To be present. To be present iştirak etməkdir. İndi tələbələr tez-tez dərsdən qalsalar, təhsil olan maraq artacaq. Təbii ki, bu fikir səhvdir.
Təhsil olan maraq artacaq, əgər müəllimələr yeni öyrətmə metodları axtarışında olsalar. Düzdür də? Yeni metodları axtarırlar və yeni metodların üzə çıxması nəticəsində daha tələbələrə səmərəli vasitələrlə kömək eləməyə çalışılır. B-də problem yoxdur. Search axtarışdır. Teaching öyrətmə. Teaching metod öyrətmə metodları. C-də. There are plenty of mistakes in textbooks. Textbooklarda, yəni tekstlərdə və yaxud belə deyək də kitablarda çoxlu səhvlər olsa təhsil olan maraq artacaq. Getdi. Teacher are reluctant to teach them. Müəllimələr deyir, onları öyrətməyə həvəssiz olsalar. Həvəssiz. Həvəssiz niyə olsunlar ki? Həvəssiz olsunlar da. Reluctant, həvəssiz uşaqlar, həvəssiz. Willing olmalıdır, willing, həvəsli. Deyə də gedər. There are too many unemployed people in the country. Əgər ölkədə çoxlu sayda, həddindən çox işsiz insan olsa, təhsil olan maraq artacaq. Təbii ki, bu da yuxarı deyilən fikirlə uyğun gəlmir. Cavab oldu B variantı. Əgər müəllimlər və yaxud da müəllimlər yeni metodlar axtarışında olsa, təhsil olan maraq artacaqdır. 11-ci sual, make-up dialogue. Make-up dialogue və make-up story ilə bağlı bir sualımız, iki sualımız qəbulda var. Və çoxu zaman birini açıqda verirlər, birini də qapalı tipli test edə verirlər. 11-ci sual qapalı tiplidir gördüyünüz kimi və çox asan bir test uşaqlar. Deməli, bu testlərlə bağlı nəyə fikir verməliyik? İlk növbədə uşaqlar 4-dən başlayıram. 4-də deyir ki, Mr. Green, you say that you are a witness to a robbery. Mr. Green deyir, sən deyir, oğurluğa şahidsən. 4-dən başladım. Bu deyir ki, yes, at the grocery store. Bəli deyir, mağazadakı oğurluğa şahidəm. 4-1. Can you tell me what the robber looks like and what is his age is? Sən mən deyə bilərsən, oğru görünüşcə necədir və onun yaşı nədir, yəni neçədir mənasında. Look like uşaqlar görünüşcə necədir, yəni görünüşcə oxşamaq mənasında, görünüşcə necə olduğu ilə bağlı sual verir. Bu da cavab nədir ki, he's tall and thin, o hündür və arıqdır. He has short black hair, qısa qara saçları var. I'm not sure about his age, yaşı ilə bağlı deyir, əmin deyiləm, yəni bilmirəm. But I think he's in his late 20s, amma düşünürəm ki, 20 yaşların sonundadır. 20-ci yaşların sonundadır. Sonra bu da deyir ki, nə deyə bilər cavabında? Məsələn, this information is very important. Thank you. Bu informasiya çox vacibdir. Təşəkkürlər. 4, 1, 3, 2, 5. B variantı. 12-ci sual. 12-ci sual preposition bölməsindən bağlıdır və bir sual qəbulda bu mövzudan bağlı hər il düşür. Belə 2021-in birinci imtihanında açıq sualdaydı, ikinci imtihanında qapalı sualdaydı. Qapalı və yaxud da açıq fərq etməz. Bu mövzunun əsas məğzini, yəni öyrənməyin əsas yolu uşaqlar çoxlu test işləməkdir. Məsələn, bax, elotu görən kimi, elotu görən kimi, əksər tələbələr dərhal gətirib bura elotdan sonra of yazırlar. Yazırlar ki, elot of. Düzdür, elot of deyə bir ifadə var. Amma elot ofdan uşaqlar dərhal sonra isim gəlməlidir, dərhal sonra. İsim və ismin qabağında gətir şəkildə artikl olmaz. Z, E, N artikl falan olmaz. Məsələn, elot of books, çoxlu kitablar. Və yaxud a lot of money, çoxlu pul. Amma burada Z artikul gətirib yazıbdır. Olmaz axı. Düzdür. Deməli, mən burada a lot of yaza bilmərəm. A lot of yaza bilmərəmsə A gedər, S gedər. A lot 2 of-la belə bir şey yoxdur. Qalıram B ilə Y. They know a lot. Onlar çox bilirlər. About the customs and traditions. Adət və ənənə ilə bağlı çox şey bilirlər. Of our people. Bizim insanların adət ənənələri ilə bağlı çox şey bilirlər. Which are different from theirs. Uşaqlar, different from nədənsə fərqli olmaqdır. Different from. Nədənsə fərqli olmaq, nədənsə müxtəlifdir. Məsələn, onlar deyir, özlərinin, yəni onların adət ənənəsindən fərqli olan bizim insanlarımızın adət ənənəsi haqqında çox şey bilirlər. About from B variantı. Burada belə bir şey deyim, söz önlərinə bağlı. Düzdür, məsələn, əzbər nüanslar çoxdur söz önlərinə. Lakin bəzən əksərinə tərcümə testləri ilə də, yəni tərcümə ilə də bunu tapmaq olur. Amma əsasən, yenə deyirəm, öyrənmənin əsas yolu çoxlu test işləməkdir. 13-cü suala baxsaq, 13-cü sualda interrogative sentence soruşur düzgün sual cümləsini. Deyir ki, altına xətt çəkilən sözə sual verin. A new school has been built in Zaqatala recently. Bu yaxınlarda Zaqatala'da yeni bir məktəb tikilibdir. Birinci, biz tələbələr
Biz tələbələr deyəndə, yəni özümüz də tələbə kimi, yəni sizin içinizdən görürəm. Bu nəyə, hansı nüanslara diqqət eləməliyik? Yazıram bura today. Yazıram bura just. Yazıram bura yet. Already. Recently. Lately. Nowadays. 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 Bir de these üstte gel zaman bedenen sözü. Mesela these week bu hafta, these month bu ay vs. Uşaqlar, gördünüz ki, sizə verilən sual cümləsində altından xətt çəkilən söz bunlardan biridir. Hansısa biridir, fərq etməz. Bunlara sual verəndə when-lə və yaxud da what time-lə sual versən. When və yaxud da what time. Daha hansı olur, fərq eləməz. İkisi eyni şeydir. When, what time. Bura sərgəs yazdım biraz, üzr istəyirəm. Və bunlar bitmiş zamanda olur. Bunlar bitmiş zamanı göstərir. Amma when-dən what time-dan sonra bitmiş zaman gəlmir axı. Mən bayaq yazdım. When-dən what time-dan sonra bitmiş zaman gəlmədiyi üçün bitmiş zaman əvəzinə keçmiş sadə zaman yazsam. Bitmiş zaman əvəzinə keçmiş sadə zaman istifadə olunur. Bu nə deməkdir? Bax, recently-nin altına xətt çəkibdir. Nəyinə sual verməliyəm? When-dən. Ya da what time-dan. Məsələn, when-dən sual verməliyəmsə, onda how long gedər? Bayaq deyək axı, when-dən sonra indiki bitmiş zaman gəlmir. İndiki bitmiş zaman gəlmədiyi üçün C variantı da gedər. Has been indiki bitmiş zamandır. Siz when-dən what time-dan sonra indiki bitmiş zaman gəlmədiyi üçün indiki bitmiş zaman əvəzində keçmiş sadə zaman yazırsınız. Keçmiş sadə zaman. A-da da, B-də də, Y-də də keçmiş sadə zamandır. B-də səhv nədir? Was been, were been, is been deyə bir şey yoxdur. Been bir dənə have-dən, has-dən, had-dən işlənir. Has been, have been, had been. B-də getdi. Qalır aynən Y. Uşaqlar, sual cümləsində standart ardıcıllıq var. Nədir bu ardıcıllıq? Köməkçi feil, mübtəda, əsas feil. Bax, məsələn, Y-də. Was köməkçi feildir. Köməkçi feildə sonra nə gəlməlidir? Mübtəda. Hanı bəs mübtəda? Elə bil, was-dan built ayrılmalıdır, arasına gəlib mübtəda daxil olmalıdır. Bax, A-da olduğu kimi. Was köməkçi feil, Enis kıl mübtəda, built əsas feil, Zaqdalı yeni məktəb nə vaxt tikilibdir? Yəni, yadda saxlayın. Əgər gördünüz ki, sizə verilən sual cümləsində altından xətt çəkilən söz bu qeyd edilənlərindən biridir. Today-di, just-di, yet-di, olur-di, recent-di. Bunlara sual verəndə when-lə və yaxud da what time-lə sual verir. When-lə what time-lə sonra bitmiş zaman gəlmir. Bitmiş zaman gəlmədiyi üçün bitmiş zaman əvəzinə keçmiş sadə zaman yazıram. Bax, keçmiş sadə zaman. Bu hissə ilə bağlı sual düşmə ehtimalı çox böyükdür. Və 17, 18, 19-un qəbulunda arda-arda 3 dəfə bu sualdan istifadə ediblər. Yəni, bu tipli suallardan. Ona görə diqqətli olun və suala diqqətlə yanaşın. 14-cü sualda. 14-cü sual şuallar sinonim antonim bölməsinə aid olan bir sualdır və sonuncu qəbulda 3 söz ehtiyatına bağlı sual var idi. Birinci şərti oxuyun. Tələbənin diqqətsizlik elədiyi yerlərdə biri şərti oxumur, birbaşa gəlib sinonimi yazır. Şərti oxumaq lazım. Opposite, yəni antonimini seç deyir. Antonimini. Trustworthy, güvənilən demək uşaqlar. Güvənilən. She is a trustworthy person. You can give any secret to her. O güvənilən bir şəxsi, sən ona istənilən bir sirri verə bilərsən. Güvənilənin deməli, antonim nə olar? Güvənilməz. Düzdürmü? Punctual, dəqiqdir. Affectionate, mehriban, əzizdir. Unreliable, güvənilən olmayan, güvənilən olmayan, düzdür. Moderate, mülayimdir. Mean də simic, paxıldır. Mənə qaldı bir dənə C variantı. Söz ehtiyatı magistr imtihanı demək olar ki, bir 50-60%-ni hətta təşkil edir uşaqlar. Ona görə mümkün qədər bu son 5-6 gün müddətində mən sizə bir tövsiyə verədim ki, sözlərə daha çox üstünlük verin və kurs tərəfindən verilən sizə sözlərə diqqətlə yanaşıb onları təkrarlama prosesində mütləq və mütləq başlayın. Üstünə. 15-ci sual. 15-ci sual. Belə deyək ki, conjunction bölməsinə aid olan bir sualdır. Conjunction bölməsi. Bu ilə bağlı sual 21-22-ci imtihanda var idi. Və sizin qəbulunuzda da var idi. Yəni, 2022-nin qəbulunda da bu ilə bağlı sual var idi və asan sual idi. Tərcüməyə əsaslanır əsasən.
Lakin bəzilərində xırda qaydalar da bizə cavabı tapmaqda kömək edə bilər. Məsələn, birinci bağlayıcıların mənasını bilmək lazımdır. So buna görə də deməkdir, as çünki deməkdir, because çünki deməkdir, in spite of baxmayaraq, so baxmayaraq, baxmayaraq mənasını verir. Əslində, məsələn, belə bir şey deyim uşaqlar. Məsələn, as ilə because ikisi də çünki deməkdir. Yəni, ikisi də bir-birin sonimidir. Sən ora as yazsan, niyə because yazmayasan? Because yazsan, niyə as yazmayasan? Yəni, bunları ixtisar edə bilərsiniz. Çıxa bilərsiniz testlərdən. Daha sonra, tələbə bilməlidir ki, in spite of-dur. Despite-dir. Bunlardan sonra uşaqlar cümlə gəlməz. In spite of, despite mənası baxmayaraq deməkdir və bunlardan sonra cümlə gəlmir. Əgər cümlə gəlmirsə, mən burada in spite of-u silərəm. Nəyə görə? Çünki bu cümlədə axı, düzdür. Mən bura gətib in spite of-u yazsam, bundan sonra cümlə gəlməməlidir. Amma burada cümlə var. As ilə because da sildim, çünki ikisi də eyni mənanı verir. İkisi də eyni şeydir. Qaldıram aynən de. So baxmayaraq deməkdir. So buna görə də deməkdir. Gəlin tərcümə eləyək. Məsələn, Murad read the text very attentively. Murad texti çox diqqətli oxudu. So he could answer the question according to it. Və buna görə də o, buna uyğun olaraq bütün suallara cavab verə bildi. Şuallar, yadda saxla ki, so-du, satisfy-dir. Bax, qabağına yazıram, satisfy. Satisfy. Bunlar ardıcıllıq bildirir. Ardıcıllıq nə deməkdir? İki dənə hərəkət bir-birinin ardınca olur. Məsələn, birinci teksti oxuyur, buna görə də suallara düzgün cavab verir. Yəni, cavab A-dır. Ardıcıl hərəkətlərdə so, bir də satisfy istifadə olunur. Bəs zo nə vaxt istifadə olunur? Zo, baxmayaraq ki, ziddiyyət bildirən cümlələr. Ziddiyyət nə deməkdir? Məsələn, deyirəm ki, yağış yağmasına baxmayaraq çölə çıxdım. Normalda yağış yağanda çölə çıxmır. Amma bu adam çölə çıxıbsa, deməli iki cümlə arasında nə var? Ziddiyyət var. Və yaxud da deyirəm ki, xəstə olmağıma baxmayaraq dərsə getdi. Normalda xəstə olanda evdə dincəlməlisən. Amma bu adam xəstə gedibsə, deməli, daha doğrusu dərsə getməyibsə, dərsə gedibsə, üzr istəyirəm. İki cümlə arasında ziddiyyət var. Ziddiyyət bildirən cümlələrdə though, although, even though istifadə olunur. Deyir ona görə səhvdir. Çünki bu cümlələr ziddiyyət bildirmir. Murad teksti diqqətlə oxudu. Buna görə suallara cavab verə bildi. Vəsü, A variantı. Bunlar uşaqlar qrammatik suallar idi. İndi keçirik mətnlə bağlı suallara. Mətnlə bağlı suallarda belə deyək ki, ən əsas qayda tərcümədir. Və mətin elə bir şeydir ki, onu davamlı şəkildə işləyib sadəcə adət halına gətirmək lazımdır ki, bizə imtahanda mümkün qədər mətnlə bağlı testləri işləmək asan olsun. İndi mən tərcümə edəcəm. Tərcümə edədikcə, yəni bilmədiyiniz sözləri qeyd edib yazsaz, yəni nə də olsa sizin üçün faydalı olar. Mən də əlindən gəldiyi qədər sizə kömək eləməyə çalışacağam. Deməli, mətində deyir ki, Eoria, the average temperature of the Earth's surface gets a little bit warmer. Hər il yer səthinin orta temperaturu bir qədər istiləşir. This gradual trend is called global warming. Warmer weather may sound nice, but global warming is something to be very concerned about. Deyir ki, bu tədricən bu istiləşmə, yəni belə deyək ki, bu proses, bu tendensiya qlobal istiləşmə adlanır. Düzdür, bu məsələn daha isti hava kimi gözəl səslənə bilər, yəni havanın istiləşməsi gözəl bir şey kimi səslənə bilər, lakin çox narahat edilməli, narahat olması bir prosesdir. Scientists are worried that continued warmer temperature could damage the environment in many devastating ways. Alimlər deyir, davam edən bu qlobal istiləşmə prosesindən bağlı çox narahatdırlar. Çünki onlar qorxurlar ki, müxtəlif dağıdıcı yollarla bu ətraf mühitə ziyan vura bilər. Rising temperature might cause plants and animals to become extinct. Və temperaturun yüksəlməsi bitkilərin və heyvanların məhv olmasına gətirib çıxara bilər. Extinct nə oldu uşaqlar? Extinct deməli məhv olma. Yadda salıq, extinct məhv olmadı. Birazdan sualların içində qabağımıza çıxacaq. They could melt enough polar ice to cause the levels of the sea to rise. Onlar deyir, temperaturun yüksəlməsi deyir, eyni şəkildə dəniz səviyyəsinin yüksəlməsinə səbəb olacaq və belə deyək də, dəniz səviyyəsinin yüksəlməsinə səbəb olacaq qədər qütb buzların əriməsinə, qütb buzların əridə bilər. Yəni, qütb belə deyək ki, buzların o dərəcədə o şəkildə əridir ki, o da dəniz səviyyəsinin artımında, suyun artımında birbaşa əsas rolu oynayır. Weather patterns could also change. Hava şəraiti dəyişə bilər. There are, might be more droughts or serious storms with flooding. In some areas, human disease could spread.
Daha çox quraqlıq və ya daşqınla müşahidə olunan ciddi tufanlar ola bilər. Bəzi bölgələrdə hətta insan xəstəlikləri də yayıla bilər. Bəs global what is causing global warming? Bəs global istiləşməyə nə səbəb olur? Humans are most to blame. İnsanlar deyir ən böyük günahkarlardır. Pollution from factories and cars add toxic gas to the air. Zavodların belə deyək də avtomobillərin çirklənməsi havaya belə deyək də istifadə və yaxud da olan artımı deyir, havaya deyir, zəhərli qazlar deyir, ala bilir, zəhərli qazların havaya deyir, qalxmasına səbəb olur. These gases rise to the Earth's atmosphere, bu qazlar da yer atmosferinə qalxır. As the sun's rays warm the Earth, the gases work much like the glass in a greenhouse. Və bu qazlar günəş şüaları, məsələn, yeri istitdikcə, qazlar da istixanadakı şüşə kimi işləyir. Onlar... məsələn burada deyir ki fikir verir, they help trap the heat in the atmosphere and make the earth grow warmer. Onlar deyir, atmosferdə istiliyi tutmağa və yerin daha da istiləşməsinə gətirib çıxarır. That's why they are nicknamed greenhouse gas. Buna görə də onlara istixana qazları ləqəbi verilir. Increase in the amount of greenhouse gas in atmosphere enhance greenhouse effect which is creating global warming and consequently climate change. Deyir ki atmosferdə deyir istixana qazların miqdarının artması, qlobal istiləşmə və nəticədə iqlim dəyişikliyi yaradan istixana effektini artırır. İqlim dəyişikliyi yaranan əsas səbəbləri istixana effektidir. Təbii ki, onun artması birbaşa havanın temperaturuna təsir göstərir. It's our responsibility to take care of our planet. Bizim planetimizdə qalın, planetimizin qayğısına qalmaqdır əsas borcumuzdur. Global warming is a serious problem with a serious consequence. Global istiləşmə deyə ciddi fəsadlar olan ciddi bir problemdir. If we want a future generation to enjoy their time on Earth, we must act now. Əgər biz deyə gələcək nəsillərin yer üzərində vaxtlarından həz almasını istəyiriksə, yəni daha gözə vaxt keçirməsini istəyiriksə, indi hərəkətə keçməliyik. Bu, mətnin ümumi tərcüməsi idi. Baxıq indi mətnin suallarına. 16-cı sualda bizə deyir ki, which of the following is not a possible effect of global warming? Fikirlərdən hansı deyir, global istiləşmə qlobal istiləşməsi təsir deyil. Quraqlıqlar və desertlər. Bu təsirdir. Bu düzdür. Dəyişən hava şəraitinin dəyişməsi. Bu da təsirdir. İnsan sağlamlığına təsir. Bu da təsirdir. Təsir edir. Rising sea levels and melting arctic ice caps. Deyir ki, arktik buzlaqların əriməsi və dəniz səviyyəsinin qalxması. Bu da təsirdir. Enlarging chilled places. Soyudulmuş ərazilərin genişləndirilməsi. Belə bir şey getmir orada. Orada soyudulmuş ərazilərin genişləndirilməsi ilə bağlı bir şey, bir proses yoxdur. 17-ci sualda this passage is mostly about mətn əsasən nə haqqındadır? Şu an mətn əsasən tərcümədən də gördünüz ki, the reason why global warming is not a serious problem. Məsələn, Seyid deyir ki, global istiləşmənin ciddi bir problem olmadığı ilə bağlı. Təbii ki, bu səhvdir. Məsələn, insanlarla bağlı problemlər deyir yerdə. Bu da səhvdir. Qlobal istiləşməyə həll yolları. Təbii ki, burada həll yollarının söhbəti getmir. Qlobal istiləşmənin müxtəlif tipləri. Orada tiplərin söhbəti getmir. Onlar ümumi qlobal istiləşmənin bağlı məlumat verir sadəcə. D variantı, the cause and effects of global warming. Qlobal istiləşmənin səbəbi və təsirləri. Bu, ən uyğun variantdır. O da bizə gətirib D variantını verməyə kömək edəcəkdir. Başqa... istəyirəm. 18-ci sualda bizdən yenə düzgün olmayan variant istəyir uşaqlar bu sualda və əsas variant nədir? Məsələn, burada Y variantı düzgün cavab deyir ki, science are reluctant to aware of climate change. Alimlər deyir, iqlim dəyişikliyini deyir, xəbərdarlığı ilə bağlı istəksizdirlər. Yəni, həvəssizdirlər. Təbii ki, bu səhvdir. Alimlər bu narahat edən vacib mövzulardan biridir. Məndən səhv itir, səhv də Y variantıdır. Məsələn, deyir ki, qalxan bu arktik buzluqların əriməsi nəticəsində qalxan dəniz səviyyəsi bu müsbətdir. Yəni hörmətinə qeyd edilir. Və ya da iqlim dəyişiklikləri çoxlu deyə qasırğalara, daşqınlara səbəb ola bilər. Bu da düzdür. Hava şəraitində dəyişə bilər. Təsir edə bilər. Bu da düzdür. Və ya da deyək ki, istixana effekti nə edə bilər? Atmosferdəki havanın temperaturunu qaldıra bilər. Bu da düzdür. Amma məndən səhv istədiyi üçün is not correct deyə variant. 19. Extinct nədir? Uşaqlar, extinct yox olma. Yəni, bayaq deyik ki, insan heyvanların və bitkilərin nəslinin kəsilməsini aparıb çıxa bilər. Qlobal istiləşmə müəyyən bir müddətdən sonra. Extinct sözünü orada xüsusən vurğuladım ki, nədir? Yəni,
burada gətirir bizə yox olma mənası verir. Yəni no longer existing or active. Daha heç bir müddət mövcud olmayan və aktiv olmayan mənasında. Bu da yox olma prosesinin əsas, yəni extinct sözünün definition sayılır. O da C variantıdır. 20-ci sualda according to the passage choose a correct statement. Mətnə əsasən düzgün fikirlər seçin. Belə deyək də, deyək ki, increasing temperature can cause more rainfall, no more. Deyək ki, artan temperatur deyək, daha daşqınlar heç səbəb ola bilməz. Təbii ki, səhvdir. Biz deyək, ətraf mühiti qorumaqdan çəkinməliyik. Belə səhvdir. The heavy industry add poisonous gas to atmosphere. Deyək ki, güclüdir sənaye deyir. Atmosferə deyir, neyin deyir? Zəhərli qazları əlavə edir, buraxır. Yəni, sənayenin inkişafı deyir, ağır sənaye. Düzdür. Alimlər deyir, təbiətin çirklənməsi ilə bağlı narahatlar. Təbiətin çirklənməsi deyil uşaqlar. Orada isti global warming ilə bağlı narahatlar. Global warming yəni global istiləşmə ilə bağlı narahatdırlar. Bu da gedər. Global istiləşmə deyir, qətiyyən təhlükəlidir. Təbii ki, təhlükəlidir. Bu da səhvdir. Cavab oldu. Nə cavab oldu? C variantı. Əvvəlcək mövzusundan bağlı bir sualdır. Və əvvəlcək mövzusundan bağlı sonuncu qəbul imtihanında nə iki dənə, hətta 3 sual var idi. Baxın, 21-ci sualda düzdür. Məsələn, uşaqların əksəriyyəti bu sualı düzgün cavab veribdir. Lakin bəzi uşaqlar tərəddüdə qalıb nəyə görə? Bax, bir şey yadda saxlayın uşaqlar. Nöqtələrdən sonra Z artikli varsa, və cavabları bizdən əvvəzi soruşursa, əvəzliyin yanında mütləq off olmalıdır. Mütləq off, yəni off-la z işlənməlidir. Məsələn, bura yazıram ki, each of the workers. İşçilərin hər biri. Burada gətir şəkildə each the workers deyə bilməsi. Z varsa, z-dən əvvəl mütləq nə olmalıdır? Off olmalıdır. Və yaxud da yazıram ki, məsələn də, most of the opinions, fikirlərin əksəriyyəti. Yenə mən Z-dən əvvəl nə yazım? Z-dən əvvəl off yazım. Yəni off mütləq olmalıdır. Mütləq off işlənməlidir Z varsa. Belə bir istisna var. Z olub offsuz işlənə bilən, yəni off olmadan işlənə bilən iki dənəsi var. Biri oldu, bir də ki bozdu ki. Uşaqlar, biri oldu, bir də ki bozdu ki. Z varsa off ola da bilər, olmaya da bilər. Yəni siz all of the students da deyə bilərsiniz. All the students da deyə bilərsiniz. Both of the men de deyə bilərsiniz. Both the men de deyə bilərsiniz. Bir dənə all-la both istisnadır ki, z gələndə of ola da bilər, olmaya da bilər. Amma yerdə qalan əvəzliklərin hamısında, some-da, içdə, every-də, as-də, neyzədə, daha doğru, every of deyə bir şey yoxdur, üzr istəyirəm. O, most-da of mütləq işlənməlidir. Mütləq. Bu da cavab 1-dən 3-dür. Məsələn, nə izlədi, içdi, eydədi, bunların ofu yoxdur. Samın ofu yoxdur. Sam the benchs olmaz, sam of the benchs olmalıdır. İç of the benchs olmalıdır, eyz of the benchs olmalıdır, nə izlədi of the benchs olmalıdır. Amma 2-4-5-i uşaqlar, mən başqa nəyə görə ataram? 2-4-5-i ona görə ataram ki, mən burada. Xəbərim cəmdədir. Ya da saxlayın ki, bax, one-dır. İçdi. Every. Neyizə? Neyizə? Bunların xəbəri təkdə olur. Bunlar, əgər mübtədanın yerinə çıxış edilərsə, xəbər necə olmalıdır? Xəbər təkdə işlənməlidir. Amma bu 2, 4, 5 ona görə çıxaram. Samda da yenə deyirəm, off işlənməlidir. Offsuz işlənə bilən neçə dənəsi var? 2 dənəsi. Biri oldu, bir də ki, bozdu ki, Z artikli təyinləyicisi gələndə. Yəni, burada Z olmaya da bilər. Might ola bilər və yaxud da zoos ola bilər. İstənilən bir təyinləyici ola bilər. Off mütləq işlənməlidir. Onunla bozda işlənə də bilər, işlənməyə də bilər. 1-3. 22. Choose a correct sentence in passive voice. Passive voice olan düzgün cümləni seçin. Passive voice mövzusunda hər il qəbul imtahanında sizi gözləyən suallardan biridir. Uşaqlar, hansı cümlə məşğul edədir deyəndə, birincisi baxmalıyıq nəyə? To be üstəgəl verb 3 məşğul növ quruluşudur. Have been, has been üstəgəl verb 3 məşğul növ quruluşudur. Məsələn, yadda saxlayın ki, desək ki, hansı cümlə məhkum edədir? Dərhal baxırıq bizə verilən cümlənin içində sual cümləsinə. Əgər sual cümləsində, bax, 2 məsələn sual cümləsidir, 4 sual cümləsidir, 5 sual cümləsidir. Sual cümləsinin sonunda sifət varsa, expensive, baha sifət. Bu, məhkum növ deyil. Sual cümləsində cümlənin sonunda sifət varsa, bu məhkum növ deyil. Ona görə 2-ni atdım.
Daha sonra uşaqlar yadda saxlayın ki, there is, there, there was, there were, there have been, there has been tipli cümlələr məhçul növdə işlənmir. Və yaxud onun sualı forması are there, is there, have, məsələn, have been there, has been there, bunlar məhçul növdə olmur. There is, there are məhçul növdə olmur uşaqlar. There is, there are məhçul növdə olmursa onda mən 4-dən 5-də çıxaram. Bir dənə qaldı, bir dənə 3. Baxıram 1-ə. To be üstəgəl verb 3 varmı? To be-in forması üstəgəl verb 3 var. Pul kağızdan hazırlanır. Money is, pul kağızdan hazırlanmır daha doğrusu. Money is not made from the paper. Bir düzü, to be üstəgəl verb 3 var. Üçdə, can be folded. Modal feillərin məhçul növündən modal feil üstəgəl be üstəgəl verb 3 olur. Pul çox asanlıqla qatlana bilər, dəfələrlə qatlana bilər, qatlanmaq. Mən pulu qatlandı, pul qatlandı. Yəni be üstəgəl verb 3 var. Bu da məhçul növdür. Desək ki, hansı cümlə məhçul növdür? Uşaqlar, variantlardan zeri zeranı çıxırsınız. Sual cümləsidir. Sual cümləsinin sonunda sifət varsa, bu ona çıxırsınız. Zeri zeranı sifətdir. Bunlar məhçul növdə işlənmir. İşlənmir, yadda saxlayaq. Vacib faktorlardan biridir. Və müxtəlif şərtlər soruşa bilər bizə məhçul növdən bağlı. Məsələn, bir deyə bilər ki, hansı cümlə məhçul növdə çevirmək olar? Məsələn, which sentence can be changed in the passive voice? Hansı cümlə məhçula çevrilə bilər? Onda sizə belirlənən cümlələrin heç biri məhçul növdə deyil. Özü sual verir tapmalısınız. Cümlənin tamamlığını, cümlənin feilinə sual verirsiniz. Əgər feil nəyi, kimi sualına cavab verirsə, onda çevrilə bilər. Verə bilmirsə, çevrilə bilməz. Amma 22-ci şərt də deyir ki, hansı cümlə məhçul növdədir? Sizə verilən 5 dənə testdən, 5 dənə cümlədən 2-si və yaxud 3-ü məhçul növdədir. Sual cümləsindirsə, sual cümləsinin sonunda sifət varsa, bu məhçul növ deyil. Zeri, zera məhçul növ deyil. 1-3. İyi, üçüncü sualda uşaqlar, make-up story, yenə deyirəm, make-up story, make-up dayalıqla bağlı bir sualımız 100% var. Biri açıqda, biri qapalıda düşür. Burada da uyğunlaşdırma sualıdır. Üçdən başlayıram. Poor man knocked at the door of a house and asked for some money or bread. Kasıb kişi deyir, qapını döydü, evin qapısını döydü və biraz pulla çörək istədi, xahiş etdi. Madam, can you give me anything? Sən mənə sevə bilərsən mi? Xanım deyir, 3-2. Bu da deyir ki, o yaxşı adam deyir, deyə qadın dedi. O yaxşı kişi deyir. Mənə də gətirən pul yoxdur. Əgər sən tikmək üçün nəyinsə varsa, mən bunu sənin üçün eləyə bilərəm. Tikmək üçün. Tusi tikməkdir uşaqlar. Tikmək üçün nəyinsə varsa, mən belə deyək də, sənin üçün nəsə eləyə bilərəm. 5. Bu da deyir ki, madam, əgər sən mənə heç də vermirsənsə və yaxud da mənə deyir, belə deyək də, nəsə etmək üçün kifayət qədər mehribansansa, burada bir düymə var. Zəhmət olmasa bu düymənin üstündə bir cür şal var tik. Belə bir dialoqdur. 3, 2, 5, 1, 4. 24-cü sual. 24-cü sual sual. Nisbi əvəzlik, bağlayıcı əvəzlik mövzusuna aid olan bir sualdır. Nisbi əvəzlik, bağlayıcı əvəzlik. Birinci, tələbə bilməlidir ki, nöqtələrdən əvvəl isim varsa, nöqtələrdən əvvəl isim varsa, hotel isimdə, düzdürmə, qəti şəkildə orada vot yaza bilmirəm. Qəti şəkildə orada vot istifadə olunmur. Hotel məkan bildirən bir isimdir. Məkan bildirən isimlərdə uşaqlar normalda o where də yaza bilərəm, which də yaza bilərəm. Ən gözəl tapmağın yolu ikinci cümlə, yəni nöqtədən sonra gələn baba bu cümləni tərcümə eləməkdir. Elnur and Eldar stayed. Elnur və Eldar qalırlar harada? Oteldə. Harda sual nədir uşaqlar? Harda sualı where, düzdür. Mən gətir bura where yazmaq istəyirəm, amma söz önü icazə vermir. At, in, on sözlər varsa, gəti şəklə mən ora where yaza bilmirəm. Bəs where-in əvəzinə nə yazaram? Where-in əvəzinə yazaram, əgər söz önü varsa, which, bir də that. Which, bir də that istifadə olunur. 2022-nin qəbuluna, yəni sizin qəbulda belə bir sual düşmüşdü. Yadda saxlayın ki, nöqtələrdən sonra gələn cümlənin sonunda, nöqtələrdən sonra gələn cümlənin sonunda söz önü varsa, mən ora gəti şəklə where yaza bilmərəm. Which, bir də that istifadə olunur. Which that. Bir də boşluq istifadə olunur, amma boşluq variantları da yoxdur. Məsələn, baxın, belə bir cümlə yazıram bura. Yazıram ki, əyər ya, ərazi,
boşluk. I was born. Mən anadan olmuşam. Harada? Mən doğulmuşam. Harada? Ərazidə. Ərazi məhkəm edən bir isimdir. Məhkəm edən isimlərdə hansı olduğunu bilmək üçün nə edirdim? İkinci cümləyə, yəni nöqtədən sonra gələn cümləyə sual verirdim. Mən doğulmuşam. Harada doğulmuşam? Əgər harada sualına cavab versə, where-i gətirib yazdım. İndi uşaqla bir də belə yaza bilər. Bax, bunu I was born in. In sözünü var. In sözünü varsa, təbii ki, mən bunu artıq where yaza bilməyəcəm. Nə yazacağım? Which, that, bir də boşluq. Heç nə yazmaya da bilərəm. Bax, yenə deyirəm. Uşaqların elədiyi ən böyük səhv cümlənin axırı qədər oxumurlar. Nöqtədən sonra gələn cümlənin sonunda sözünü varsa, mən where-nə əvəzinə which, that, bir də boşluq yazıram. Bir də ən vacib faktor nədir? Yadda saxlayın ki, where-nə əvəzinə which, that, boşluq yazmaq üçün mütləqdir ki, cümlədə sözün olsun. Mütləq. Məsələn, bu cümlədə ini silsən, baba bu cümlədə ini silsən, bu cümlə səhvdir. Çünki where deyir ki, yoldaşlar, mənim əvəzimə which, that, boşluq yazmaq istəyirsənsə, həmin cümlədə hökmən sözün olmalıdır. Hökmən, 100% işlənməlidir. Burada da at sözünü var. In də ola bilər, on da ola bilər. Sözün olduğu üçün nəyi yazıram? Which-dən zəti gətirib yazdım. Və yaxud da boşluq da yaza bilərim. 25. 25-də şola definition bölməsinə aid olan bir sualdır və definition bölməsi birinci qəbulda da var idi. Verilən sözlər mənasını bilmək lazımdır. Worship ibadət etmək şolar. İbadət etmək, dua etmək və yaxud hansısa bir metoddan Allaha bağlılığını göstərmək. The practice of showing respect for God or a God by saying prayers, singing with others, gözəl sözlər deyərək və yaxud dua edərək Allaha qarşı hörmətini göstərmək. Biri olur C. Worship. İbadət etmək başqa hansı ibadət etmək sözü var? Pray sözü var ibadət etmək mənasında. Rebuke uşaqlar danlamaqdır. Danlamaq. Yəni kimsə tənbih etmək, danlamaq. The act of the speaking severely to somebody because they have done something wrong. Kiməsə deyir, etdiyi bir şeylə götürür, deyir ki, etdiyi bir şeylə götürür, kiməsə şiddətli danışmaq. Yəni kobud danışmaq mənası onu danlamaq. Rebuke-in sinonimləri nə ola bilər? Rebuke-in sinonimləri ola bilər. Tell of. Tell of. Kifo ilə olan və yaxud ola bilər scold. Danlamaq. 1-ə S oldu, 2 oldu Bakı, B var. Yəni 3-ə plunder. Plunder uşaqlar yarmalamaq, qarət etmək. To steal things from a place, especially using force during a time war. Müharibə müddəti ərzində, xüsusilə deyir, müharibə müddəti ərzində və yaxud da belə adi formada kimi təşkilatlarına deyir, malına deyir, nə demək, kiminəsə oğurlamaq, bir yerin oğurlamaq, ona əl qoymaq, tüklər demişkən, əl qoymaq 3-ə də olur A variantı. 1-ə S, 2-ə B, 3-ə A. With no people living here, insanlar yaşamamış ərazi deyir də bu uninhabit olar, yəni məskunlaşmamış ərazi olar. Düzdürmü? Və yaxud da Y variantı, to fill or use a space and area or amount of time. Bir vaxtdan istifadə etmək, məsələn, use a space and area və an amount of time. To fill. Doldurmaq, məsələn, tam şəklə vaxtı israf etmək waste kimi gedə bilər. Bu daha çox israf etmək mənasında, yəni aşırı istifadə mənasında vaxtını və yaxud da bir nəyi bu mənaya gəlib çıxır. Uşaqlar, bu suallarımızın ümumi izahı idi sonuncu sunaq imtahanından. Mən istəyirəm sizə bəzi tövsiyələrimi verim imtahandan əvvəl hansı nüanslara diqqət eləmək və nələrə baxmaq daha məsləhətlidir. İlk növbədə toplu dimin toplusunda, toplu ikinci hissədə sinonim-antonim bölməsi var. Səhifə 82-dən başlayır. Səhifə 82-də sinonim-antonim bölməsinə mütləq diqqət yetirin. Onun testlərini işləyin və bilməyən sözləri yazıb mütləq əzbərləyin. Çünki birinci imtahana düşən definition testi həmin bölmənin içində idi. Verilən sözün mənasını istəyirdi. Yəni, verilən sözün daha doğrusu sinonimini istəyirdi. Səhifə 82-də toplu ikincisi, buna mütləq baxmaq lazımdır. Make-up story, make-up dialogue. Make-up story. Bir də dialogue. 2018-in toplusundan, yəni bu ən son nəşir yox, ondan bir nəşir əvvəlki topludan mütləq onu işləyin. Oradan bir sualımız var. Və sizə müəllimlərinizin işlətdiyi qəbullardan
Hansı gibi 13.1, 13.2, 13, 14 o kitablardakı sualları bir də nəzərdən keçirin. Oradakı sözlərə bir də fikir verin. Eyni sualların və yaxud da verilən suallara oxşar sualların demək olar ki, düşmə ehtimalı çoxdur. Ona görə sualların izahını bir də baxın və əgər aid olmayan şey olsa mütləq şəkildə müəllimlərimizə müraciət edib həmin boşluğu aradan qaldırmağa çalışın. Çünki belə bir şey deyirken 3-4 gündə nəsə öyrənmək üçün az bir müddət deyil. 3-4 gün mən öz fənnindən deyirəm, ingilis dili fənnindən proqramı bitirmək üçün, hətta daha çox çalışmaq üçün az bir müddət deyil. Yəni, çox bir müddətdir və bu müddət ərzində kifayət qədər biliyə yiyələnmək olar. Daha sonra nələr diqqət eləmək lazım? Qaydalarda xırda nüanslara fikir verin. Qaydaları qısa konspekt şəkli özü üçün konspektləşdirin və orada əsas nüanslara diqqət eləmək lazımdır. Bundan başqa, digər sınaqları da İngiliz dilində olsun və yaxud da məntiq olsun, digər sınaqların da video izahına mütləq baxın və hansısa bir yaddan çıxan nüans var, onu mütləq şəkildə özünüzdə qeyd edin. Ən çox düşən mövzular, yəni hansı ki bizi qəbulda 100% hansı mövzulardan sual gözləyir, bunları sizlərə biraz məlumat verim. Negativ sentens ən vacib mövzulardan biridir və bizi bir sual negativ sentensinə bağlı gözləyir. Interrogative sentens, sual cümləri, prepositions, əvəzlik mövzusundan bağlı bir sual düşür. Conjunction bağlayıcı, tense forms, zamanlar, pronoun, əvəzlik. Bu mövzulardan bağlı bir sualımız var. So do I, nəzə do I. Son 4 ilə 3 dəfə düşübdür. Complete sentence, bayaq dediyim sual. Tamamlıq budaq cümləsi ən vacib mövzulardan biridir və düşmə ehtimalı demək olar ki 99% və çox güman ki düşəcək. Daha sonra make-up story, make-up dialogue 2 sual düşür, 5 sual mətin, 5 sual dinləmə bununla bağlı məlumatımız var. Onsuz da daha sonra nələrə baxmaq lazımdır? Ən əsas bunlardır. Və topuldakı yenə deyirəm, söz ehtiyatını mütləq şəkildə gözdən keçirin. Və inşallah ki, sonda hər biriniz istədiyiniz nəticəni əldə edərsiniz və biz də kurs müddəti ərzində daima sizə öz izahlarımızla dəstək olmağa çalışdıq. Allah yolunuzu açıq eləsin. İnşallah növbəti illərdə sizi magistr adı altında görmək diləyilə. Sağ olun, görüşənə dək.